Son 2 gün ərzində Sibrizdə möhtəşəm bir sirk proqramı keçirildi. Bu tədbirin Azərbaycanda təşkilatçısı dünya şöhrətli Azərbaycanın ilk Oscar mükafatçısı Allahverdi İsrafilov idi. Biz də Maria İsrail Azərbaycan qrup olaraq şəhid ailələrinə dəstək birliyi tərəfindən sirkə dəvət aldıq. Şəhid ailələrinə dəstək birliyinin rəhbəri Almaz xanım Zeynalova və Əhməd bəy növbəti dəfə şəhid və qazi ailələrinin daim yanlarında olduqlarını sübut etdilər. Almaz xanımın rəhbərliyi altında qəhrəmanlarımızın ailə üzvləri və övladları sirk proqramını canlı izləmək imkanı əldə etdilər. Sirk şousunu izləyən tamaşaçılar böyük məmnunluq hissi keçirirdilər. Akrobatların, kəndirbazların və xüsusilə pələnglərlə keçirilən möhtəşəm şou proqramı insanlara unudulmaz anlar yaşatdı.